Salam hörmətli və dəyərli izləyicilər, xoş gördük sizləri. Bu gün sizə Xırdalanda Jasmin Park yaşayış kompleksinin yaxın ərazidə iki dənə ideal tikili olan və mərtəbələr arası beton monolit ev çəkib təqdim edirik. Yəni özünə şəxsi tikili, normal tikili ev istəyən müştərilər yaxın əyləşsin ekrana. Usta ilə gəlin, hər bir yerini incələyə bilərsiniz. İpotekaya yararlıdır, paket kupçalıdır, mərtəbələr arası beton monolitdir və evdə hər bir istifadə olunan tikinti materiallarının ən və qəşəng keyfiyyətlərindən istifadə olunub. Jalüz qapı, həyətinə sərbəst şəkildə maşın daxil ola bilər. İki dənə dost və tanış, qohum, yaxın adamlar üçün evlərimizi çəkib sizə təqdim edirik. Hal-hazırda keçək evin içinə. Digər xırda aparıb sizə çəkək təqdim edəyək. Gördüyünüz kimi dəyərli izləyicilərimiz evimizin daxilindəyik. Gördüyünüz bütün birinci mərtəbə isti poldur dəyərli izləyicilərimiz. Zal studioda gördüyünüz kimi mətbəx mebeli də sifariş verilib, yaxın günlərdə quraşdırılacaq inşallah. Hamam ayaq yolusu isti poldur hətta dəyərli izləyicilərimiz. Birinci və ikinci mərtəbə kabinasına qədər yəni qoyulub hazır vəziyyətdədir. Qalxaq ikinci mərtəbəyə. Hörmətli izləyicilərimiz, onu da ilkin olaraq qeyd eləyək ki, pilləkənlərimiz mərmərdən yığılıb. Bu evdə yəni tikintiyə yüksək önəm veriblər, təmirə yüksək önəm veriblər. Otaqlarımıza bir-bir təqdim edirəm. Koridor sistemi də ikinci mərtəbədə yalnız koridor sistemi isti poldur. Buradan eyvan hissəsinə çıxmağa yer var. Tam yola baxır, məhəlləyə baxır. Bütün pəncərələrin qarşısı açıqdır. Özünə əla, super, ideal ev istəyən müştərilərimiz bu evlə maraqlana bilərlər. Gördüyünüz kimi. Səhifəmizdə əlaqə nömrəmiz var dəyərli izləyicilərimiz. Bu evdən 2 ədəd də hal-hazırda yeni satışa çıxarılıb. Əlaqə saxlayın inşallah ətraflı məlumat verək. İzlədiyiniz üçün təşəkkürlər.